2023-cü ilin sonuna Azərbaycan bankların aktivləri 49,2 milyard manat təşkil edib. Bu da 2022-ci ilin eyni dövrü ilə müqayisədə 4,5% çoxdur. Bunu Azərbaycan Banklar Assosiasiyası İctimai Birliyinin sədri Zakir Nuriyev Azərbaycan Maliyyə Forumunda bildirib. Onun sözlərinə görə ötən il bankların iqtisadiyyata kredit qoyuluşu 18,3% artaraq 23,2 milyard manata çatıb. 23-cü ilin sonuna banklardakı depozitlərin ümumi həcmi illik 2,3% artaraq 34,6 milyard manat təşkil etmişdir. Fiziki şəxslərin əmanətlərinin həcmi isə 12,5 milyarddan bərabərdir ki, bu da ötən dövrlə müqayisədə 9,2% çox olmuşdur. Depozitlərin də dollarlaşma əmsalı 36,4% olsa da fiziki şəxslərdə bu hədd 33,4% təşkil etmişdir. Bu əmsallar illik müqayisədə müvafiq olaraqdan 10,7 və 6,4% müvafiq olaraqdan azalmışdır. Bununla yanaşı bankların kapital mövqeyi güclənmiş, sektorun cəmi balans kapitalı illik 8,4% artımla 6,1 milyard manata ötmüşdür. 23-cü il ərzində banklar tərəfindən 1,1 milyard manat mənfəət əldə etdiyini və bunun da 22-ci ilə müqayisədə 17% çox olduğunu deyə bilərik. Hesabat dövründə bank kartlarının sayı illik 23% artmaqla 16,6 milyon ədəd təşkil edir. Bu artım böyük bir hissəsini isə təməssüz kartlar hesabına baş vermişdir. Belə ki, son 12 ay ərzində ölkədə kartların sayında təqribən 3,1 milyon ədəd artım və bu kartların 95,4% məhz təmassız kartların payına düşmüşdür. Azərbaycan Sığortaçılar Assosiasiyası İctimai Birliyinin icraçı direktoru Elmar Mirsalayevin sözlərinə görə, son 3 ilin ümumi nəticələrinə nəzər salsaq, Azərbaycanda sığorta sektoru maliyyə bazarının inkişafında aktiv rol oynayıb. Belə ki, sığorta sektor 2021-ci ildə 16%, 2022-ci ildə 18%, 2023-cü ildə isə ilk dəfə sığorta yığımlarının 1 milyard manatı ötməsi və sığorta sektorunun ÜDM-dəki payının 1%-in keçməsi ilə 28%-dən çox böyümüşdür. Peşəkar sığorta bazarı iştirakçıları olaraq başlıca hədəf və məqsədimiz mövcud dayanıqlı böyümənin davamlılığını təmin olunmasıdır. Və biz bu məqsədimizə növbəti illərdə də nail olacağımıza əminik. Çünki Mərkəzi Bankın sığorta sektorunun inkişafı üçün atdığı mütərəqqi dəstəkləyici addımlar, həyata keçirdiyi fundamental əhəmiyyətli islahatlar bizim əminlik göstəricimizdir. Azərbaycan Mikromaliyyə Assosiasiyası İctimai Birliyinin İdarə Heyətinin sədri Cəlal Əliyev isə vurğuladı ki, son 5 ildə Azərbaycanda bank olmayan kredit təşkilatlarının aktivləri 2 dəfə artaraq 2023-cü ilin 3-cü rübünün sonuna 682 milyon manata çatıb. Və bu aktivlərin 80%-i müştərilərə verilmiş kreditlərdir. 30 sentyabr 2023-cü il tarixində müştərilərə verilmiş kreditlər yarım milyardı keçmişdi. Həmçinin bu göstərici müvafiq 2019-cu il müvafiq göstərici ilə müqayisədə 2 dəfə çoxdur. Eyni zamanda bank olmayan kredit təşkilatlarının vergi ödənişi də artmışdır. 2023-cü ildə bu rəqəm 10,7 milyon manat olmuşdur. Azərbaycan Fintex Assosiasiyası İctimai Birliyinin İdarə Heyətinin sədri Ruslan Talıbov növbəti illərdə qarşıda duran trendlər və çağırışlardan danışdı. Əsas trendlər hazırda ölkədə bildiyim ki, embedded finance dediyimiz qeyri-maliyyə tətbiqlərindən maliyyə xidmətlərinin təmin olunması, blockchain sahəsində, süni intellekt sahəsində yeni trendlər və yeni fürsətlər yaranmaqdadır ki, bununla da bağlı 2023-cü ildə Mərkəzi Bank və Rəqəmsal İnkişaf Nazirliyi ölkədə süni intellekt alyansı yaratdılar. Bununla bağlı bir memorandum imzaladılar və düşünürük ki, bu sahədə də həm qlobal, həm də yerli səviyyədə müəyyən inkişaflar gözləmək olar. Eyniylə də çağırışlara baxdıqda burada yeni bazara girən təşkilatların çağırışları əsasən daha çox düzgün investorlar cəlb eləmək olacaq və maliyyə mənbələri əldə etmək olacaq. Çünki yeni qanunvericiliyə görə artıq belə deyək, nizamnamə kapitalı və məcmu kapital bu ödəniş təşkilatları və elektron pul təşkilatları üçün artıq müəyyən olunubdur, yəni Mərkəzi Bank tərəfindən. Azərbaycan Fond Bazarı İştirakçılarının Assosiasiyasının İdarə Heyətinin üzvü Tələt Kalayev isə qeyd etdi ki, ötən il Bakı Fond Birjasının dövriyyəsi 15 milyard manata çatıb. Həmçinin onun sözlərinə görə, ötən ilin vacib məqamlarından biri də regulativ reformaların həyata keçirilməsi oldu. Keçən ildən etibarən artıq kommersiya banklarına investisiya xidmətlərinin göstərilməsi üzrə icazə, yəni lisenziyanın verilməsi qüvvəyə minmişdir və cari ildən etibarən kommersiya bankları artıq investisiya fəaliyyəti, investisiya xidməti göstərə biləcəklər. Bu əslində
mövcud investisiya şirkətləri üçün çox böyük çağırışdır. Çünki yeni güclü rəqiblərin bazara gəlməsi deməkdir. Tədbir panel müzakirələrlə davam etdi.